qala şəhərə görə çox bir cavablar. Günümüzün ədalətinin narkotikdə gənc ağrısı yaradır. Bəli. Bu ağanın ününü hamızadır. Sonda Gəncənin ön əsərlərində. Yəni bu günləri biz sanki eee elə bir vəziyyətdə yaşayırıq ki, bütün hamımızın evladı oddan olan bir uçurumun kənarındadır. Elə bir uçurumun kənarındadır ki, onun o da düşməsi 1 sant o tərəfə getməsi ilə bağlıdır. Yəni bu günləri şəxsən mən özümü deyirəm, özümün bir sözü çəkirəm. Allah təb bütün evladlarımızı qorusun. Mən şəxsən evimdə böyüyən evladı oğlanların sabahı nə olacağına arxayın deyiləm. Çünki hər şey evlə bitmir. Cəmiyyətin də öz yeri var. Və çox əfvsuslar olsun ki, bizim mənfur qonşularımızın səbəbiylə ölkəmizdə gənclər arasında narkotik şiddətlə yayılmaqdadır. Bu illərlədir. Şükürlər olsun ki, son vaxtlar bununla ciddi mübarizələr aparılır son rayonlarda, bölgələrdə bu açıq şəkildə, bariz şəkildə görünməkdədir və inşallah ki, Allahutaala ölkəmizi, dövlətimizi, həmçinin polislərimizi bu işdə müvəffəq eləsin ki, bu murdar işin gözəl bir şəkildə qarşısıdansınlar. Və bizim bütün evladlarımız, gənclərimiz hamısı bu təhlükənin qarşısındadır. Və ona görə bunun yükü təkcə dövlətin də boynunda deyil. Hər birimizin boynunda bu yük var. O gənclərin qorunması, o gənclərin gözəl işlə, məşğuliyyətlə təmin olunması, gözəl bir şəkildə öyüd, nəsihət verib, tərbiyə olunması hər birimizin borcudur. Ola bilsin bir gəncin heç evdə atası yoxdur, özündən böyük qardaşı yoxdur. Yeddim uşaq da anası ilə, nənəsi ilə qalır, düzdürmü? Onu təkcə ata, anasının, nənəsinin umuduna buraxmaq olmaz. Biz də uşaqla məşğul olmalıyıq. Biz də uşağı qorumalıyıq. Necə ki öz uşaqlarımızı qorumağa çalışırıq. Və ən birinci Allah'a həvalə eləyirik. Allaha döyirik, Allah deyədik ki, Allah təala bütün evladlarımızı, gənclərimizi, cavanlarımızı qorusun. Onları sağlam eləsin, bu bəladan qurtarsın və eləcə də bunu qorumaq üçün bütün səbəbləri götürməliyik. Bütün səbəbləri götürüb hamlıqla bununla mübarizə aparmağa çalışmalıyıq. Çünki əgər bir ölkənin bir xalqın gəncliyi gedirsə, məhbul olursa Allah qorusun, bu nəhri heç də yaxşı görünmür. Çünki bütün xalqların gələcəyi onun gənclərinə bağlıdır. Və gənclik, cavanlıq nə qədər sağlam olarsa, nə qədər sağlam məşğuliyyətdə olarsa, bir o qədər də ölkənin xalqının gələcəyi işıqlı, tiravanlı gör görsənmiş olur. Və bu şəkildə olur. Və buna görə cavanlara tövsiyəm odur ki, ən birinci Allahdan qorxsunlar. Bu harama yaxın durmasınlar. Çünki bu ağp açıq bir şəkildə ölümdür, intihardır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim özünü nə ilə öldürərsə, o şeyləndə qiyamət günü əzab olunacaq. Və bunu hamı da bir mənalı olaraq bilir ki, uşaq da böyük də onun sonu geci-tezi ölümdür. Geci-tezi ölümdür. Və bu ölümə də sən səbəbkar olursan. Bunu birbaşa etməsən də tədricən buna sən səbəbkar olursan. Özün öz əlinlə özünü öldürmüş olursan. Bax axı nə qədər ailələr dağılır. Nə qədər qızlar gəlinlər dul qalırlar. Uşaqlar yetim qalırlar. Analar gözü yaşlı qalırlar, tülmək yolunda sürünürlər. Baxırsan, adam görür işə şey, məsəl yaşlı qadındır. Bunu bir dəqiqə oturdub evində zikr eləyən vaxtıdır, dua eləyən, nəvə, gəlin qulluğu tutan vaxtıdır, tülmək yollarında qalır. Bunu eləyən kimdir? Həmin o evlad. O evladı o yola gətirən nədir? Səhlənkarlıq, pis e, mühiddən özün qorumaması. Əşi deyir, nə olacaq oturum yanlarında. Vallahi ki bir gün oturur, 2 gün oturur, 3-cü, 4-cü gün görsən məhv oldu. Elə uşaqlar tanıyırıq ki, qız kimi idi. Birinci söz deyəndə ikinci sözü gətirməyə qıpqırmızı olurdu, danışa bilmirdi. Lakin o mühddədən özün qorumadı, tədricən nədir? məhvoldu, getdi. Yəni buna görə necə deyim, yəni dörd göz olmaq lazımdır. 24 saat oyaq qalmaq lazımdır, oyaq olmaq lazımdır əgər təbiri icazəlidirsə, özümüzü və cavanlarımızı, gənclərimizi bundan qorumaq üçün. Niçəlin ibadət təhlili görürsən, düşür o yola. Yəni əgər ibadət ehli azdı getdisə, Yəni başqa insanların bu yola, içki içən, siqaret çəkən insanların bu yola düşmə ehtimalı daha çoxdur gənclərin. Ona görə çox qorumaq lazımdır, möhkəm olmaq lazımdır. Allah təala bizləri qorusun və hər bir xeyir üzərində müvəffəqələsin və hər bir şərddən uzaq eləsin.